buyurur ki bir gecə və bir gündüz, gündəlik gününüz bütün istəklərinizi reallaşdırmaq üçün çox məhduddur və mümkünsüzdür. Yəni insan çox istək alır gün ərzində. Hamsını bir gündə edə bilərsən? Yox. 2 dəqiqədən bir bir-bir danışıb fikirləşsən. Onu edeyim, bunu edeyim, yatım, durum, gedim dostlan görüşüm, falan kəs ilə görüşüm, futbol oynayım, gedim falan oyun. Ey hamsı bu gündə eləyə bilərsən? Hə? Yox, eləyə bilmərsən. Əmri ölüm möminə deyir, bir gecə, bir gündüz bütün istəklərim in reallaşması üçün qeyri-mümkündür. Belə olduğu təqdirdə onda vaxtını tənzimlə. Yəni nə deməndə vaxtını tənzimlə. O gün sənə nə lazımsı olar elə. O gün mənə nə lazımdır, onu hədəf təyin edir və proqram təyin edilir. Hədəfə proqram təyin ediləcək bu gün sənə lazımdır. Bəyun da görüşmə eləməlisən yoxsa yox. Görüş eləməlisən 1 saat, 2 saat, nə qədər. Hətta filmdə nə xüsusiyyəti budur? İnsana yox deməyi öyrədir. İnsan deyə bilər başqasına: "Yo, bu gün vaxtım yoxdur." "Yo, bunu elə bilmərəm." "Yo, bu mənə aid deyil, mən bu işi görə bilmərəm." Dostum falan kitab oxuyur, mən də falan kitab oxuyuram. Yo, yığır-yığışdırırsan, lazım deyil ki. Görsən necə tənzimləyir. Yox deməyi öyrədir insana. Yox deməyi. İnsan özünə yox deməyi bacarır. Bu biraz belə danışıram, belə həqiqətə çətindir, insan yox deyə bilsin özünə. Çətindir bəzən. Ramazan ayının özəl xüsusiyyətlərindən biri də elə tərkdir, də, yoxdur. Namaz budur ki, qılırsan, nə səyləyirsən. Düzdür? Həcc nə səyləyirsən? Ramazanda əsasən köklərin məsələyə nəyə yoxan. Yeməy ola, yox. olar yox. Su içməyolar, yox. Fulan məsəl yox. Yox. Bir ay insan sanki kurs keçir. Yox deməyi öyrəşir. Çünki yox deməyi bacarsan, sən nə isə həyatda uğur qazana bilərsən. Sən çox işlər görə bilərdin bu günə qədər, amma o yoxu ki, deyə bilmədin, vaxtı valdılar, vaxt oğurları.